Sevgilim, istərəm hər səhər qarşına çıxam, alışıb günəşdək yanam, sevgilim. Mən də qanad açıb göylərə uçam, sanma əfsanəyə puçam, sevgilim. Gəlmişəm qartalla yarışdır məni, getmə inciyərəm, danışdır məni. Ölsəm, torpağına qarışdır məni, bəlkə muradına çatam, sevgilim. Sozalan ocağın közüyəm bugün, neçə nəğməkarın sözüyəm bugün. Unuslu ilqarın özüyəm bugün, sanma ki özgəyə yadam, sevgilim. Sanma ki özgəyə yadam. Sevgi, sevgi.